İndi Tatarış ilə bağlı yəqin bilirsiniz. İşin dörd beş nə varı veriblər məhkəməyə. Yeri gəlmişdi elə bu barədə məlumatı çatdırmışdı Hörmətullah TV-dən. Üç məhkəmə prosesi keçirilib və Generallar Hikmət Həsənov və Mais Bərxudarovun məhkəməyə gətirilməsi tələb olunub, çağırılması tələb olunub. Beləliklə Bakı Hərbi Məhkəməsinin icraatında olan işə zərər çəkmişlərin sayı çoxluğu ilə əlaqədar Sumqayıt Məhkəmə Kompleksinə bağlı hakim Zeynal Ağayevin sədrliyi ilə baş tutan iclasda isə həbs edilmiş 4 yüksək rütbəli hərbiçi Vüsal Əskərov, Rəşid Niftəliyev, Ramil Qarayev və Rüstəm Əskərovun cinayət işi razılıqı keçirilib, iş üzrə 194 zərərcəkmiş olsa da prosesə təxminən 20-yə yaxın zərərcəkmiş qatılıb. Və beləliklə anket məlumatları dəqiqləşdirildikdən sonra məlum olub ki, Vüsal Ələsgərov Tərtərdə ən sali hərbi hissənin komandiri olub. Rəşid Niftəliyev həmin hərbi hissədə qərər-gərəişi kimi çalışıb. Ramil Qarayev və Rüstəm Ələsgərov isə ən sali hərbi hissələrin kəşfiyyatçıları olub və proses zamanı təqsirləndirilən şəxslərin vəkilləri vəzirlik çəkmişlər, məhkəməyə vəsait təqdim ediblər. Hər dörd şəxsin vəkili prosesin qapalı keçirilməsi və təqsirləndirilən şəxslərin evdüstaxlıqına buraxılması barədə vəsait qaldırıblar. Sübətlər çəkmişlərdən isə birincinəfər çıxış edərək təqsirləndirən belə şəxslərə əlavə ittihamlar verilməsini, bundan başqa iş üzrə 4 nəfərin deyil, daha çox adamın məsuliyyətə cəlb olunmasını istəyiblər. Və sadiyyətdə Tərtər hadisələri vaxtı korpus komandirləri, general-mayor Hikmət Həsənov və general-leytnant Mais Bərxudarovun məhkəməyə çağrılması, dindirilməsi və üzləşdirilməsi tələb edilib. Qeyd olunub ki, Tərtər hadisələri baş verən ərəfədə Bərxudarovun harda olması telefon siqnalı vasitəsilə yoxlanılmalıdır. Digər zərə çəkmiş Niyamməddin İbadov isə vəsaitləri münasibət bildirərkən istindağın yarımçıq aparıldığını deyib. Korpus komandiri Hicmət Həsənov: "Əli rəislərim, mən Bakıdan hər dolunması məlumatlandırmaq üçün telefonunuzu deyirəm, şokdur. Maalesə demir ki, mən olmuşam Türkiyədə mualidə. Azərbaycanın sərniyyət xidməti var, Türkiyəyində sərniyyət xidməti var. Gömrük xarici xidməti var. Bir də araşdırmaq süfayət deyir, həmin vaxtı gəl çıxıb, gəris çıxışı var yoxsa? Adam özünün məzuniyyətini rəsmiləşdirməsən vətəndaşlar yerində olubdu. Orxan Səfərovun ifadəsi var. May ayının əlində deyirəm repardılar. Muasiyanın, macparın 3 aq komoda qalıb oldu vırıblar. Sonra Şamxal Qocayev, Turağın qardaşı deyək o hanınında mənim qardaşımı işgəndə verdilər də yani hələ səsinə qədər məhz cavhlas edibdi. Urdunu haca yerində olubdu. Niyə məsuliyyətə cəlb olunmur? Bu məhkəmə məni qanə etmir. Təqsirləndirilən şəxslər arasında daha şox adam olmalıdı. Bu isə bütün ölkənin diqqətindədir. Məhkəmə prosesi açıq keçirilməliydi. Dövlət İttihamı Sorxan Səmədov vəsaitlərə münasibət bildirərkən qeyd edib ki, məhkəmənin qapalı keçirilməsi və mütəəmmillərin evdustaxtlıqdan buraxılması üçün hüquqi əsaslar yoxdur. O ittihamların ağırlaşdırılması və yeni şəxslərin məsuliyyətə cəlb olunmaları ilə bağlı vəsaitləri isə Məhkəmənin gedişində müzakirə etməyə məqbul sayib prokuror qeyd edib ki, hazırda Baş Prokurorluq tərəfindən tərtər iş üzrə istində kələ davam edir. O iş üzrə cinayət törətməsinə dair əsaslı şübhələr yaranarsa, yeni şəxslər məhkəmədə məsuliyyətə cəlb oluna bilər. O gedişatın zərəçəkmişlərin ifadələrindən asılı olacağını da əlavə etdi. Hakimlər məshavirəyə yollanıblar, daha sonra qərar elan olunub, hakimlər prosesin qapalı keçirilməsi və tutulan şəxslərin evdustaqlıqla buraxılması ilə bağlı vəsaitətləri təmin etməyiblər, digər vəsaitətlər isə baxılmamış saxlanılıb, proses martın 28-də baxışa təyin olub. Qeyd edək ki, bu iş üzrə rəsmi olaraq 192 nəfər hərbiçi zərər çəkmiş qismində tanınıb, itam olan 4 nəfərin həmin zərər çəkmişlərinə ağır işgənçilər verməkdə məhkəmə olunduqları da Ortadadır dəyərli izləyicilərimiz və belə bir açıqlamalar var və bugünkü məhkəmə prosesində diqqət çəkən məqam nədən ibarət olur? Eyni əməllər Qazaq, Şənkir, Ağcəbədi və Beyləqanda da törədilib, fikirləri səsləndirilib.